Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Yenə BES TV istiqamətində köhnə yolla, kəstirmə yolla gedirəm. Yolun bu hissələri o qədər də pis deyil. Son yağışdan sonra heyillər də kürüyüb. 2001-ci ildən sonra işlək yol deyil bura. BES kəndinə yeni yol çəkiləndən sonra bu yol tərk olundu. Ara bir Eldar gedib gəldikcə kürüyür də, çox sağ olsun, təşəkkür edirik. Ancaq sərt yerlər də var, onlar qarşıdadır. Yavaş-yavaş gedək. BES kəndindən də vaxtı ilə çox gedib gələn olub bu yolları. Avtobus işlədən Şahlar, İlqar müəllim və bu dəqiqə yadıma düşməyən onun beşlərlə BES stili. Çox azab əziyyətli yoldur. Hələ ki yağış qar olanda. İndi quraqlıqdır. Bu yolu gedib gəlməyə nə var ki? Yolun yarısı rahatdır. İstənilən maşınla getmək olar. Bir qisim var ki, ora sərtdir ancaq. İki diferi maşınlar üçündür. Quraqlıq olanda o qədər də həyəcan olmur. Ancaq yağış dağlarda görmə o həyəcanı. Qarşıda TV su elektrik stansiyası meydançası idi. Tikinti meydançası. Qaldı sağımızda zaman zaman döngələri döndüksə elektrik stansiyasına tikinti meydançası da qadra girəcək. Bu hissələr o qədər də pis deyil. Biraz darız qaldı. Qarşıdan gələn maşına həmişə yol vermək mümkün deyil. Bəzi yeni yerlər var, ancaq oralarda yol vermək olar. Bu yolda 1987-ci ildə səhv eləmirəm ki, vəzidə ondan 1-2 il əvvəl çəkilib. Bestillər bu yola da razı idilər. Çünki əvvəllər gedib Nəsirvəz kəndindən fırlanıb gəlməli idi BES kəndinə. O yol çox çətin idi, həm uzaq idi, təhlükələr buradan da çox idi. Bəlkə də üstdən Yamazla qol üstü yaxşı yol aparmaq olardı. Ancaq hansısa iş bilməzdin. Müdaxiləsi nəticəsində yol belə bərbat hala gəlib. Çünki qarşıda müəyyən bir yerdən sonra o qədər sərt bir yamaş var, torpağı da qley kimi yapışqan. O yola cəsarət eləyib maşın vurmaq hər adamın işi deyil. Həm də avtobusda sərnişinlərlə dolu. Palçıqlı qarlı havalarda o yolda zincirsiz mümkün deyil hərəkət. Əsə sürücülər deyil, elə sərnişinlər də çox həyəcan keçirdilər bu yollarda. Hər gedib gəldisə salamat çatdıqca kəndə şükr eləyərdilər. Ancaq məcburiyyətdir, başqa alternativ yol olmadığına görə bu yoldan istifadə olunurdu. Artıq bu isə sərt yoxuşa dayanır burada. Məcburiyyət. Geti ferri maşınlarda olan sürəti düşürüb gücü artıran razdatkanı birləşdirirəm. Ancaq peridok hələ ki ehtiyac yoxdur. Çünki peridok çox palçıqlı vaxtlar üçündür. Razdatkanı birləşdirəndən sonra birinci sürət daha da aşağı düşür. Və güc 1.5 dəfə artır. Əslində, Nivalar bu yolu belə getməməlidir. Yavaş-yavaş sürdüyümə görə birləşdirdim razdatkanı. Razdatkasız da bu hissəni çıxmaq olardı. Ancaq qarşıda bir yoxuş var orada, yəqin ki. Yol xarab olub, sel nəticəsində əgər kürənməsə, orada razdatkasız geçinmək olmur. Yavaş sürüldüyünə görə maşında artıq qızdırdı. Ventilyator işə başladı. Qarşıda yoxuşda ikinci sürətə keçə bilməyəcəyimə görə ikiyə verib burada yerinin iki dənəyi.
kişiyle götürdüm. Arkadan bir maşın gelir bunu. Götürüm kabağa, sonra gider. Kabağa da bıraktın yere, tozuna katlanasan. Karşıdaki maşın aşağı sürətindən gedir, ona görə çatdım ona. Çox da belə arxa-arxaya getmək məsləhət deyil. Maşında ola bilər dəmir-dəmir tutmasın. Ancaq iki yol var burada. Mən olu yolların birini seçirəm. Hələ istəsəm burada geçsə də bilərəm. Çünki mən ikinci ilə gedirəm, o birinə gedir. Artıq onun arxası ilə getməyə macalım olmadığına görə burada avtoşluq eləyirəm. Toz da doldu içəri. Pəncərələr açıq qaldı. Hava da istidi, bağlayıb sürmək olmur. Bu hissələr indi yaxşıdır, quraqlıqdır, palçıqda. Gərək yamaca yaxın gedəsən, arxa geri getdikcə hansı tərəfə sürüşürsə o tərəfə də sükanı çevirmək lazımdır. Təcrübəsiz sürücülər səhv çevirirlər, onda yola qayıtmaq mümkün deyil. İskəndi ilə Tibşəndi arasında kəstirmə yolundan məsafə o qədər çox deyil, bəlkə də 5-6 kilometr ola. O bir yoldan çoxdur, 10 kilometrdən artıqdır. Çox zaman avtobus sürücüləri hava nəmişdi olanda sərnişinləri burada yendirərdilər ki bu yamacı özləri ayaqlarına yensinlər. Çox təhlükəli olduğuna görə riskə getməzdilər. Bəziləri də yox, yaxşı olanda da tələb edirdi ki mən istəyirəm piyada gedim. Artıq TV kəndini görsəndi. Kəstirmə yolu olduğuna görə TV-yə tez çatdıq. Özdə mərkəzə yaxın yerə. Nəsirbazdan da kəstirmə yolu var. Aşağıdan da bu üçüncü yoldur TV-yə daxil olan. Bir yolda Parağadan. Demək olar ki TV kəndinə dörd bir tərəfdən yol var. Sağ olun, hörmətli izləyicilər. Növbəti videolarda yenə görüşərik. Biraz bəlkə sizlərə həyəcan yaşatmış oldu. Ancaq daha mənim üçün gediş-gəliş çox olduğuna görə həyəcanı qalmayıb.
Yağışlı qarlı havalarda daha həyəcan verici yollar. Sonu yaxşı bitsin, ancaq hərdən həyəcan da lazımdır.